Salam, hər vaxtınız xeyir olsun. Demək, 3 gün öncə Prezident İlham Əliyev Cəlilabad və Şəmkir rayonlarına 2 yeni icra başçısı təyin etdi və onlara xəbərdarlıq etdi ki, gedin təmiz işləyin, korrupsiya əməllərinə yol verməyin, ayrılan pulları təyinatı üzrə xərcləyin və ən əsası pulların dalına keçməyin. Məhz belə də dedi, pulların dalına keçməyin. Mən də bir qazaqlı kimi qərara gəldim ki, Qazax rayonunun icra başçısı Rəcəb Babaşovun korrupsiya əməlləri haqqında İlham Əliyevə uzun uzadı siqnal verim. Qazax rayonunun baş həkimi Yanıq Sevdanın korrupsiya əməlləri haqqında İlham Əliyevə uzun uzadı siqnal verim. Bəlkə mənim bu siqnalım gedib İlham Əliyevə çatdı və qazaxlıların canı Rəcəb Babaşovdan və Yanıq Sevdadan qutardı. İlham Əliyev, bu siqnalım sizədir. Bəli, bu uzun uzadı siqnaldan sonra keçirəm Rəcəb Babaşovun korrupsiya əməllərinə. Prezident İlham Əliyevin dediyi kimi, məhz Qazax rayonuna ayrılan abadlıq işləri pulları, yol təmirinə ayrılan pullar, kanalizasiya sisteminə ayrılan pullar, su çəkilişinə, işıq çəkilişinə ayrılan pullar tender vasitəsilə Rəcəb Babaşovun cibinə və qohumlarının cibinə gedir. Bütün qaliblər Rəcəb Babaşov və qohumları olur. Bu azmış kimi Rəcəb Babaşov Qazaxda bir qarış torpaq sahəsi qoymayıbdır. Yol kənarı yerlərin hamısını baha qiymətə qazaxlara mağaza dükan üçün satıb aliqarxa çevrilib. Mən sizə bir maşın təqdim edirəm. Həmin bu maşın Range Rover'dir. Bu Range Rover Rəcəb Babaşova məxsusdur. Dəyəri isə 350-400 mindir. Axı bir Rəcəb Babaşov icra başçısı korrupsiyaya bulaşmayıbsa, bu 400 minlik Range Rover'i hardan alıb sürür? Bu azmış kimi Rəcəb Babaşovun sevimli oğlu Elşən Babaşov, baxın, Avropada aliqarx həyatı sürür. Hansı ki, 2-ci Qarabağ müharibəsində kasıb balaları gedib vuruşanda digər icra başçıları, nazirlər, məmurlar, prokuror, polis övladları kimi Rəcəb Babaşov da öz oğlunu Azərbaycandan kənara Avropaya çıxartmışdı. Rəcəb Babaşovun oğlu Elşən Babaşov isə atasından da bahalı maşında Mercedes Gelenwagen'də gəzir. İki maşının dəyəri hardasa 1 milyona yaxın pul edir. Axı Rəcəb Babaşov bu pulları hardan alıbdı? Rəcəb Babaşov bu azmış kimi, deməli Qazax rayonunun bələdiyyə sədri, deməli Orucov Tofiqlə əlbir olaraq bütün pay torpaqlarını satıb yerində fərdi evlər tikilməyinə izin veriblər. Dəmir yolunun qarşısı ərik bağları və ərik bağlarının haqqında videonu mən sizə bu danışığımdan sonra təqdim edəcəm. Baxın, görün ki, Heydər Əliyev zamanında demişdi ki, bir ağacı kəsən mənim övladımın başını kəsir. Və ərik bağlarını yox ediblər, yerində villalar tikilir. Deməli, fərasətli Rəcəb Babaşov icra hakimiyyətini talan etməklə gözü doymur. Sevgilisi və həkimi olan Vüsalə xanımın xaişi ilə Vüsalənin anasını, Sevda Məmmədovanı Qazax rayonunun balinsasının baş həkimi təyin edir. Baş həkim olan Yanıq Sevda, deməli ləqəbi Yanıq Sevdadır, üzündə bir balaca qüsuru var və bu Yanıq Sevdalığı tək qüsurluğuna görə deyil və həmin Yanıq Sevda qızı kimi iki nəfərlə, iki dəllə ilə aşk məzarası yaşayır. Dəlləklərin adı deməli, birinin adı Məmməddir, hansı ki ilk oyla tanış olubdur. Həmin Məmmədi gətirir balinsada, deməli, xoz işlərinə rəhbər təyin edir, deməli, təmir işlərinə rəhbər təyin edir. Digər sevgilisi dəlləyi Elvini isə gətirir Kaçıqara rəhbər təyin edir. Baxın, görün ki, Qazax icra hakimiyyəti Qazağı necə idarə edir? Baxın, görün ki, balinsa necə idarə olunur, əziz həmvətənlərim. Və sonunda sizə video təqdim edirəm. Həmin bu Yanıq Sevda korrupsiya əməllərinə o qədər bulaşıb ki, heç kimdən qorxmur. Çünki onun arxasında məhz icra başçısı Rəcəb Babaşov dayanır. Deməli, xəstələrə ayrılan şəkər dərmanlarıdır. Dəlixanaya ayrılan psixotrop dərmanlardır. Deməli, bu pandemiya adı altında, hansı ki pandemiyada iynə, saxta güyə iynə vırdırıblar. Saxta sənədlər satır ki, güyə iynə vurub, vaksin olunublar. Və bundan xəbər tutan korrupsiya idarəsi yoxlama göndərir baş həkimin yoxlamağa və həmin bu Yanıq Sevda gələn korrupsiya idarəsinin işçilərinə
yüksək korrupsiyada, məbləğdə pul verərək canını qutarır. Səhərsi günü isə düz 4 nəfəri işə götürərək, hərəsindən 4000-5000 rüşvət alaraq biraz özünə gəlir. Baxın, görün ki, korrupsiya idarəsini, işçiləri gəlib korrupsiyoneri həbs etməyə əvəzinə onlardan korrupsiya alır. İlham Əliyev, bu video müraciətim məhz sizədir. Bəlkə elə sizin təyin etdiyiniz baş prokuror Kamran Əliyev özü korrupsiyonerdir. Bəlkə elə sizin təyin etdiyiniz prezident aparatında şöbə müdürü olan Fuad Ələsgərovdur korrupsiyoner. Axı, bunlar korrupsiya idarəsinə, prokurorluğa, hərbi prokurorluğa nəzarət edənlərdir. Axı, bu pullar hara gedir? Buyurun, videonu izleyin. Baxın, baxın, bu da Sevda xanımın fransız stilli evi, Qazaq səhiyyəsinin. O bütün əriklik bağını milyarderlər alıb. Duranı deməli, bir dənə kasıb adam buradan bir çöp dalanmaz. Bu gördüyünüz yerlər hamısı Orucov Tofiq onları çəkir. Milyarderlərə satıb. Bax, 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 bax. Görsən mi? Bax, bax. Milyonerlər aldı, milyonerlər. Bak, bu ərik bağı deyilir, ərik bağı deyilən yer. Buradır, burada bir dənə kasıb adamın. Salam mələkim, əziz xalqın bloqerlər. Bura Qazaq rayon əriklik deyilən yerdir. Bu Sevda xanımın gördüyünüz 3 darvaza yarım hektardan çox bir yerdir. Deməli, yuxarıda tut, baxsın. Qazağın səhiyyəsi. Deməli, bu gördüyünüz yarım hektar yeri əriklik bağı olubdur. Burada baxca yeri olub, baxcanın yerində qatıb özünə. Əslində, burada baxca olmalıydı. Qarabağ qaziləri zad da var. Həmçinin də bu boyutda məsafə yerdə bir yerə yeri zəft eləmək nə deməkdir? Bunu, bəs burada bu ağaçlar var idi, əriklik var idi. Heydər Əliyev deyirdi, bir qolum kəsilir mənim bu bir ağaç kəsiləndə. Buranı kəsib dağıtdılar. Sevda xanımın villaları. Da bu darvazaları görürsünüz ki, bu üç darvaza, hörtü, hasar, hamısı Qazağın baş həkiminindir. Bu da alınıb nəyin pullarından, şəkər xəstələrinin pul, dərman pulundan, sonra əlillik düzəltmək, 88 forma verilmək, bütün gördüyünüz, bax, bir belə yeri bu adam zəhd edib alıb. Bu da görünür ki, Qazağın bələdiyyəsi Orucov Tofiq. Bax, o bir yerə bütün hamısını satıb. Bax, bu əriklik deyilən bir yerdir. Baxın, baxın, əziz xalq. Rayonun baş həkiminin, Sevdanın darvazaları. Evlərdə kim o başladı? Hasarın hündürlüyündən keçmək olmur. Düz deyir, yarım hektardır, bir hektardır, nədir? Bilinmir. Bax, bir belə yer bunundur. Baxın, tanış olun, hamısını götürün.